UEFA Konferans Liqasında uğurla çıxış edən Sabah bugün 3-cü təsnifat mərhələsinin ilk maçında qüvvəsini sınayacaq. Bayquşlar İrlandiyanın St. Patrick's kollektivi ilə münasibətlərə aydınlıq gətirəcək. Dublin şəhərində keçiriləcək və start fiti Bakı vaxtı ilə saat 22:45-də veriləcək oyunu İslandiyalı hakim Vilxia Ulmur Alvar Torarinson idarə edəcək. Komandalar arasında cavab maçı isə avqustun 15-i Bakıda olacaq. Qeyd edək ki, artıq Sabah klubunun potensial rəqibi də məlumdur. Təmsilçimiz St. Patrick's-dən güclü olacağı təqdirdə növbəti raundda Gürcüstanın İberia 1999 və ya Türkiyənin Başakşehir kollektivi ilə qarşılaşa bilər. Xatırladaq ki, Konferans Liqasında mübarizəyə 2-ci təsnifat mərhələsindən başlayan Sabah burada İsrail təmsilçisi Maccabi Hayfanı məğlub edib.